Qoxu itkisi və qəbizlik bu xəstəliyin əlaməti ola bilər. Türkiyəli nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin təfərrüatlı müayinə ilə erkən diaqnoz edilə biləcəyini ifadə edərək bildirib ki, qoxu itkisi və qəbizlik xəstəliyin ilkin təsbitləri arasındadır. Əllərin titrəməsi də həmçinin Parkinsonun ilkin simptomlarından biridir. Nevroloq doktor Güvən Arslan Parkinson xəstəliyinin beyin hüceyrələrinin bir-biri ilə əlaqə saxlamasını təmin edən dopamin adlı maddəni istehsal edən beyin hüceyrələrinin pozulması nəticəsinə meydana gəldiyini ifadə edib. Doktor Arslan xəstəliyin aşkar təzahürlərini də sadalayıb. Hərəkətlərdə yavaşlılıq, ifadələrdə kütlük və əl titrəməsi bu simptomlara aiddir. Xüsusilə xəstələrin klinikaya əl titrəməsi ilə gəldiyini qeyd edən doktor eyni zamanda onu da bildirib ki, xəstəliyin göstəriciləri arasında nitq əsnasında mimikaların tədricən azalması, monoton nitq, danışma sürətinin artması və ya kəskin azalması, əl yazısının ani kiçilməsi və pisləşməsi olduğunu da açıqlayıb. Əgər sadaladığım simptomlardan hər hansı biri sizdə varsa, o zaman nevroloq müayinəsindən keçməyə tələsin.